Azərbaycan-Yeni Laçın yolunda nəzarət məntəqəsi quru separatçılar təşvişdə. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Xəbər verildiyi kimi bu yaxınlarda hazırda işlək vəziyyətdə olan Laçın dəhlizinin alternativi çəkilir. Hələ bir neçə gün əvvəl bununla əlaqədar sosial şəbəkələrdə yolun yeni marşrutu barədə xəritələr də paylaşılmışdı. Alpaz xəbər verir ki, bu hadisədən sonra Qarabağda yaşayan separatçılar ciddi təşviş keçirməyə başlayıblar. Həmin təşvişin əsas səbəbi isə yeni yol çəkildikdən sonra Laçın şəhəri daxil olmaqla rayonun və Şuşa şəhərinin bir çeynə kəndi də Azərbaycanın nəzarətinə qaytarılmasıdır. Bildirək ki, məsələ ilə əlaqədar Qarabağdakı separatçıların nümayəndəsi özünü Xarici İşlər Naziri kimi təqdim edən David Babayan açıqlama verib. Onu da vurğulayaq ki, Babayan təkcə yeni yol deyil, həmçinin azərbaycanlı qaçqınların Xankəndi, Xocalı, Ağdərə və Xocavəndə qayıtması ilə bağlı da danışıb. Maraqlı məqam oldu ki, sözü gedən şəxs separatçıların şərtinin olduğunu da dilə gətirib. İndi isə keçək əsas məsələyə. Əsas məsələ odur ki, 10 noyabrda imzalanmış üç tərəfi bəyanatda qeyd olunur ki, Azərbaycan tərəfi 3 il müddətində Laçın dəhlizinin alternativini çəkib. Yeni yol Ermənistanla Qarabağda yaşayan ermənilər arasında əlaqə vasitəsi missiyasını həyata keçirir. Həmin yolun təhlükəsizliyini Azərbaycan tərəfi təminat verir. Yolu qoruyan isə Rus sülh məramlıları olacaq. Yazının əvvəlində bildirdi ki, artıq alternativ yolun çəkilməsinə başlanılıb. Həmin yolun çəkilməsindən sonra isə Laçın və Şuşa rayonlarının bir neçə kəndi Azərbaycanın nəzarətinə keçəcək. David Babayan bununla bağlı deyib ki, Qarabağın Ermənistan və xarici dünya ilə fasiləsiz əlaqəsi təmin edilməlidir. O iddia edib ki, bu əlaqə Azərbaycan tərəfindən idarə oluna bilməz. Laçından yan keçən yolun tikintisi nəticəsində bir neçə kənd Azərbaycanın nəzarətinə keçəcək. Bu məsələ bizim nəzarətimizdədir. Hələlik heç bir yekun qərar yoxdur. Hazırda danışıqlar gedir. Biz öz maraqlarımızı müdafiə edəcəyik. Babayan onu da bildirib ki, Azərbaycan yeni Laçın yolunun üzərində keçid məntəqəsi quraşdırılmağı planlaşdırır. Bununla bağlı danışıqlar olub. Bu qətiyyən yol verilməzdir. Qondarma nazir bu açıqlamanın ardından azərbaycanlı qaçqınların Qarabağa qayıtmaq məsələsindən də danışıb. O həyasızcasına şərt də irəli sürüb. Bununla bağlı bizim iki şərtimiz var. İlk növbədə bütün siyasi məsələlər həll olunmalıdır. Siyasi məsələ dedikdə Azərbaycanın Qarabağın müstəqilliyini tanımalıdır. İkincisi, erməni qaçqınlar da zorla qovulduqları yerlərə Bakıya və Azərbaycanın digər şəhərlərinə qayıda bilsinlər. Başqa cür ola bilməz. Amma Babayanın həyasızlığı bununla da sərhədlənməyib. O bir qədər də irəli gedərək Hadrut və Şuşanı geri qaytaracaqlarını sərsəmləyib. Şuşa və Hadrut şəhərlərinin məsələsi hər zaman gündəmdədir. Biz inanırıq ki, bu gec-tez baş verəcək. Amma işləmək lazımdır. Bir şeyi deyə bilərəm, biz heç vaxt öz torpağımızdan əl çəkməyəcəyik.